Bizə qeyri-adi kimi görünən tənlik verilib və çevrənin qrafiki istənilir. Biz qrafiki burada qurmalıyıq. Qrafiki qurmaq üçün çevrənin mərkəzinin harda olduğunu və radiusun nəçi olduğunu bilməliyik. Görək radiusu dəyişə bilərikmi? Radiusun nəçi olduğunu bilməliyik. Etməli olduğumuz əsas şey şəkildə çevrənin radiusunu və mərkəzini hara qoyacağımızı tapmaqdır. Gəlin ekranı bağlayaq və nə edə biləcəyimizə baxaq. Tənlik burdadır. Əsas olaraq biz x-in kvadratı və y kvadratı olan ifadəni tamamlamaq və elə etməliyik ki, başa düşülən olsun. İlk olaraq x olan ifadələri götürək. Sol tərəfdə x-in kvadratı ilə 4x ifadəsi var. Onları yenidən yazaq: x² + 4x. Kvadrata tamamlamaq üçün bura mötərizə qoyuram. İndi y ifadələrinə baxaq. Bu hissəni qırmızı ilə çevrəliyək, sanki bən öşək şey oldu. Mavi rəngi ilə çevrəliyək: y² və -4y. Beləliklə, müsbət y² - 4y, sonda isə -16 de qalır. Bunu ağ rənglə işarələyək. Beləliklə çıxılsın 17 0-a bərabərdir. İndi isə biz bənövşəyi rəngdə olan mötərizəni kvadratı tamamlayaq. Bunu necə edək? Kvadratda tamamlamaq üçün burada 4-ün yarısını götürüb kvadrata yüksəltmək olar. Əgər bura +4 yazsaq, bütün ifadə x+2-nin kvadratı olacaq. Yoxlaya bilərik. Kvadratın tamamlanmasını unutmusunuzsa, Khan Akademiyasının əvvəlki videolarına baxın. Biz əmsalın yarısını götürdük və kvadratə yüksəltdib 4 aldıq. 4-ün yarısı 2, kvadratı isə 4-dür. Burdan da məlum olur ki, x + 2-ni götürüb kvadratə yüksətsək, bu x² + 2 * x + 2-nin kvadratı olacaq. Biz bura birbaşa 4 qoya bilmərik. Bərabərlikdən qabaq 4 əlavə etdik. İndi bərabərlik alınmır. Bərabərliyi saxlamaq üçün sağ tərəfə də 4 əlavə etməliyik. İndi eyni şeyi y ifadəsində də edək. Əmsalın yarısı burada -2 edir. -2-nin kvadratı müsbət 4 alınır. Biz sol tərəfdə bunu etdik. Onda sağ tərəfdə də edək. İndi mavi rəngdə olanları götürsək, y - 2-nin kvadratı olur. Əlbəttə ki, -17 də var. Bəs niyə biz hər iki tərəfə 17 əlavə etməklə -17-ni islah etmədik? Gəlin sola və sağa 17 əlavə edək. Beləliklə, sol tərəfdə sadəcə bu iki ifadə qalır. Sağda isə 4^4 + 17 qalır. 8^17 alınır və bu da 25-ə bərabərdir. Artıq bu yazılış bizə tanışdır. Əgər x'-a kvadratı + y'-b kvadratı r kvadratına bərabərdirsə, bilirik ki, onda çevrənin mərkəzi a b nöqtələri olur. Çünki bu nöqtələr hər ikisini 0-a bərabər edir. Radius isə r-ə bərabərdir. Əgər bura baxsaq, bizim a nəçi olacaq? Diqqətli olmaq lazımdır. a 2-yə bərabər deyil. a -2-dir. Çünki x'-2 2-yə iki, bərabərdir. Beləliklə çevrənin mərkəzinin x koordinatı -2 və y koordinatı isə 2 olacaq. Xatırlayaq, x ədədi buranı y ədədi isə bu ifadəni 0 edir. Beləliklə mərkəz -2 və 2-dir və bu radiusun kvadratıdır. Beləliklə radius 5-ə bərabər olacaq. Gəlin tapşırığa geri dönək və qrafiki quraq. Bura -2 və 2-dir. Beləliklə mərkəz nöqtəsi -2 və 2 olur. Burdadır. x -2, y +2-dir və radius 5-dir. Baxaq 1 2 3 4 5 Bundan biraz daha geniş götürməliyik. Çəkirəm beləliklə 1 2 3 4 5. Cavabı yoxlayaq. Bəli, düz tapmışıq.